sağ ol. Siz dikkat etinizse siz ifa ettiğiniz zaman sizin foto şekillerinizi dünyaca meşhur olan peşekar bir insan foto lente aldı. Profesyonel kamerasıyla bu her adama nasip olmur. Hazırda da efirde biz onu görürük. İcazanızı davet edirik mi? Sabahınız hayır olsun. Hoş gelmişsiniz. Yaxşı günümüzde, çetin günümüzde, her zaman yanımızda olan. Ben de geldim. Dünya şöhretli, meşhur. Sağ ol abi. Şad olduk. Minnettarım. Fotoğraf. Öyle yenice ülkemize təşrif buyuran gələn, Fransa'dan gələn Rıza Diqqətli bu gün qonağıdır. Sabahınız xeyir olsun. Bəli. Təşəkkür edirik və buradan da yolunuz hər birimizə əziz doğma olan Qarabağ torpağına sizi çox ləngitməli, çox saxlamarıq. Hoş gelmişsiniz. Təqdimata ehtiyac yoxdur, ama biz bunu şərti olarak edəcək. Programın əvvəlində vurgulamışdıq ve bir daha qeyd edirik ki, National Geographic, Time Photo kimi tanımış mətbuat orqanlarının üz qabıqlarını bəzəyən dünyaca məşhur fotoğraf Rəza Diqqəti bugün studiyamızın qonağıdır. Sabahınız xeyir olsun. Hoş gelmişsiniz ki, vaxt ayırdınız, geldiniz. Həmişə olduğu kimi öz amplanızdasınız ve eynən də Azərbaycana sevginiz, bağlılığınız bugünün özündə də hiss olunur. Ve siz, mən o müsahibəni izledim. Səhv etmirəmsə, The Five Channel Fransanın telekanalında müsahibə verdikdə ilk ve yeganə müsahib olarak həmin telekanalda Azərbaycan həqiqətlərini olduğu kimi təqdim etdiniz. Çünki sizdən əvvəl dəvət olunanlar, onlar fərqli tərzdə çıxış edirdilər ve siz artık o estafeti növbəni alanda tam reallığı onlara sübut edən yeganə insan idiniz. Elbette ki, Cənab Prezidentimiz de təşrif buyuran bütün həm söhbətlərə və eyni zamanda müxtəlif telekanalların, telejurnalların və nəşirlərin müsahiblərinə həqiqətləri təqdim etdi və bugün reallıq nədir? Biz qalib ölkəyik və siz de foto şəkilləriniz vasitəsilə bu həqiqətləri dünyaya təqdim etməkdəsiniz. Borcumuzdur da, demək olar ki, bilirsiniz, iki məsələ vardır. Bir odur ki, Azərbaycanlıya, mən Təbrizdən olmuşam. Düzdür, 40 ildir Fransada yaşayıram. Amma əslində ana torpağıdır, bizim ana torpağıdır. Burada, bu çəkir adamı. Amma əslində profesional kimi... Torpaq sizi çəkir, siz torpağı çəkirsiniz. Amma profesional kimi mən deyirəm, bu 40 ildə bütün dünyanın 100'dən çox ölkələrində olmuşam və müharibələrdə hamısında olmuşam da çəkmişəm. Ona görə Fransavlar, Avropalılar mənim sözümə inanırlar. Çünki 40 ildir məndən bir dənə yanlış söz görür. Belə ziyalıya necə inanmayasam? Ona nə mənə mən deyirəm, mənim arxam orada görürsün ki, birdən məsələn yüzlərlə, minlərlə ermənilər başqa sözlər deyirlər, amma onlar gəlirdilər, bu düz deyilir, çünkü bu həmişə düz deyilir. Siz faktlarla, foto şəkillərlə, işinizlə danışırsınız. Bəli, sizin yaradıcılığınız elə sizin işinizin, dürüstlüyünün ən böyük nümunəsidir, deyə bilərik. Və bugün özündə də fəaliyyətiniz davam edir, enerjiniz tükənməzdir biz gördüyümüz kimi, maşallah. Mən elə o müharibədən sonra bütün həm Qarabağda olmuşdum da, fəqat Fransaya getdim, hətta yanvarın biri, yani ilin geçiş günü da mən Şuşada oldum. İstedim ki, bu ili 2021'i tazalamağını mən Şuşada olam. Böyle bir yani, Qarabağda olam. Ama iller evvel bu baş vermişti, olmuştu. Bugün de artık biz qələbə çalandan sonra biz təqdim edirik. Siz oldunuz. Bəhpü rəngi çay, Azərbaycan çayı. Şuşada indi hamı gələk çay içə. Hamı da gələk Şuşada çay içə. Bu da yenidir. Orada Xankəndi görürsün. Bəli. Belə orada oturur adam Xankəndi. Çox ama gözəl. Orada da sizin adınız görünür. Kadrları ölümsüzləşdirmişsiniz. Əbədiləşdirmişsiniz. Və əslində mənim işim budur ki, bu Qarabağı bir il bir layihə varımdı. Bir illik. Kimdə mənə bunlar 30 ildə dağıdıblar. Evdi, binadı, məciddi, tarixi abidələrdi, yoldu. Her ne vardı da, onları mən sənədə çəkin. Bəli. Ta dəyişilməsin. Çünkü indi başlayıblar, yol çəkirlər, hər zat təmizləyirlər. Bəli, bəli. Yeniden vurma işləri başlayıb artıq. Çox gözəl, mən görürəm da, belə inanmayan işdir da. Mən Şuşadaydım, orada işləyirdilər, ışıq gətirsinlər. Ora gətirdilər da, elə bir inanmayan. Ona görə bunu gələ, biz gələ mütləq hamısını sənəddəşək ki, tarixə qalsın. Bəli. Tarix görsünlər ki,
bu 30 il ki bu Qarabağ ermənilərlə dedi, nə gündə qalıbdı, nə olubdu, onlar nə inədilər? Ondan başqa. Və işğaldan azad olunandan sonra biz oranı necə cənnətə çevirəcəyik? Bax, siz bunu da bütün dünyaya göstərəcəksiniz. Qarşıda qoyduğunuz planlarda bunlar var, biz bilirik. Ümidim ya, sən 30 ildir bu idi, mən bilirdim ki... Səbirsizliklə gözləyirdiniz. Bax, bizim hər bir Azərbaycanlı kimi siz də o günləri gözləyirdiniz. Və nəhayət ki, sizin də arzunuz gerçək oldu və bilirik ki, siz artıq Qarabağa yola düşməyə hazırlaşdınız. Növbəti iş planlarınız var. Əmba, indi bu dəfə Laçin, Kəlbəcər və Şuşaya gəlməyiniz olacaq. Bunları indi çəkməyə gedirəm indi. Amma bilirsiniz, mən niyə 30 ildir, 30 ildən də oldu da, indi 28 ildir. Mən bilirdim ki, təcrübə ilə bu Qarabağın torpaqları alacaq alıcınanaqdı və bu məcburi qoşunlar ya özləri, ya uşaqları gedib onu alacaqlar. İlləti də o idi ki, o vaxtlarda yadımdadır, bu məcburi qoşunlar üçün gəlirdilər, ayaq, nə deyərlər, ayaq yalın, ayaq yoxudur, söhbət edirdim. Orada biri var idi, bir xəlli yaşında kişi, mənə dedi ki, hər zadımız var idi, aldılar bu, cibin boşatdılar, amma o əsli bir zat var idi, onu mənə tapmadılar. Dedim, nə edirdi? Dedi, evimin açarını. Haa, onu saxlamışdı. Onu saxlamışdı. Yəni, bir adam ki, evinin açarını özü ilə götürər, o qeydə çıxdı. Əlbəttə. Nə gözəl, nə qəşəng. Bu illər ərzində, bəli, biz bir gündə olsun Rıza müəllim, ümidimizi itirmədik. Biz əmin idik, biz bilirdik. Bilirdik ki, biz doğma torpaqlarımıza qayıdacaq və Azərbaycanın ərazi bütövlüyü bərpa olunacaq. Və gördüyünüz kimi, güclü lider, arxasında güclü xalq, eyni zamanda güclü ordumuz sayəsində biz bu xoşbəxt günləri gördük, yaşayırıq. Bütün dünyaya əzəli torpaqlarımızı nümayiş etdiririk və yenidən Qarabağımızı cənnətə çevirəcəyik. Bir adam ki, evindən çıxanda evin yandırsa, o onun evi deyil. Yəni, özü bülü rəngdə. Necə düzgün yanaşmadır, tamamilə haqlısınız. Və buna rəğmən siz müsahibənizdə seyr etmişdim, demişdiniz ki, Azərbaycan çox tolerant və multikultural dəyərlərə həssaslıqla yanaşan ölkədir. Dünyada bəlkə də təkrarı olmayan bir ölkədir bu baxımdan da. Çünki müxtəlif konfesiyalar çox mehribancasına burada yaşayır, fəaliyyət göstərir, çox sağlı xalqlar. Bax, budur nümunə, budur dostluq, tolerantlıq. Bunu da xüsusilə vurgulamalıydım, çünki o müsahibədə siz bunu qeyd etmişdiniz. Bu da sizin prinsiplərinizdən biridir. Mən bu məsələni tolerantlıqda demək olar. Ya bir-biri ilə yaşamaq əslində, tolerant da bir-biri ilə yaşamaqdır. Əlbəttə, bəli, dostluq çərçivəsində. Bunu deyirəm, daha günə mən həmişə deyirəm, 40 il deyirdi, özümə deməyəm. 40 ildir mən dünyada görürəm ki, hamı dinlər davasıdır. Bütün bu oyunda... Orta Asiyada, hər yerdə də nə gəlir, belədir, hamısı din. Azərbaycana gəlirəm, görürəm, burada yahudici, şiədi, sünnidir, hamısı rahat yaşayırlar. Başqa məmləkətlərdə bunları öldürürlər, məcidlərini dağıdırlar, sıxışdırırlar, qoymurlar. Dünya gələk bunu görsə, Fransa da belədir, Avropa da belədir. Bəli. Ona görə mən bunu çox dünyaya yaymaq istəyirəm ki, görsünlər, öyrənsinlər, belə yaşamaq da vardır, ola bilər. Bəli, mümkündür. Sevgi, məhəbbət olan yerdə əlbəttə ki, bunlar hamısı mümkündür. Və yeri gəlmişkən, hal-hazırda əvəzsiz Azərbaycan musiqisini eşdirsiniz. Və biz istəyərdik, elə Şuşadan danışmışkən, musiqi beşiyimiz olan, Qarabağın musiqi beşiyi olan, Qarabağın əlbəttə ki, musiqisi var. Və biz hal-hazırda elə o musiqi nömrələrindən birini məhz studiyamızda canlı şəkildə təqdim etmək istəyirik. Həm sizə, həm də bizim tamaşaçılarımıza. Amma bir selfie çəkəcək bu musiqi sədası altında icazənizlə. Bu da yadigar olaraq bizim xatirə qalsın. Güzəl musiqi. Sağ olun, çox güzəldir. Rəza bəy. Sizin çəkdiyinizə çatmaz, amma hər halda bizim üçün yadigar olaraq qalsın. Sizin köməkçiniz artıq gəldi, bilirik ki, yol üstündəsiniz, çox saxlamırıq sizi. Dərin təşəkkürümüzü bildirik, yolunuz açıq olsun, inşallah səhər salamat gedin, çəkin, gəlin, sonra gələcəz. Bəlkə musiqidən sonra biraz da söhbətimizə davam edəyəm, Rıza müəllim. Mən saat neçədində olar... Hələ ki, var vaxtınız, qalın bizimlə bərabər, musiqi nömrəsini bir gəyişdik. İnanın, cildəyim, hələ vaxtı var. Çəkdirərik. O da olacaq, əlbəttə. Gəl, əzim, gəl. Biraz ayaq saxlayın, ləngiyin, getməyin. Səxavət, estafet ötürdük sizə. Buyur.
Masayağı dahi ve dünya şöhretli Vagif Mustafazadənin 80 illiyinə həsr olunan bir musiqi incisi təqdim etdi. Gənc istedadlar, müəllim, onlar gənc olmalarına baxmayaraq uzun illərdə çalışırlar. Azərbaycan Tele Radiosunun Əhsən Dadaşov adına Xadirə Xalq Çalğı ansamblında fəaliyyət göstərib bu gənclərdən biri və digəri də bugün özündə bizim və tamaşaçıların rəğbətini qazanıb ki, biz səhər çağına dəvət etmişik. Səxavət Məmmədov və Fərdin Məhəmmədzadə, çox sağ olun dostlar. Şəkil qüvvədədir, xahiş edərik, sonra çəkərsiniz. Təşəkkür edirik. Hələ ki, biz fürsətdən və imkandan istifadə edib, proqramımızın sonuna qədər sizin vədinizi aldıq. Çox sağ olun, razılıq verdiyinizə görə və bu səhər yolların bir qədər sürüşkən və eyni zamanda yağış qarlı olmasına baxmayaraq gəlmişsiniz. Biz çox şadıq sizə. Qanlı yanvarımız indi zəfər oldu, qarlı yanvar oldu. Hı-hı. Aa, bilirsiniz, belə də, yəni bu zəfərdən sonra... Əsli, dünən mənə çox mühümdür gələn bu 20 yanvarı görəm. Çünki birinci zəfər idi. Biz, o zamandan biz gördük sizi. Bəli. O vaxtlar. İndi də istedim ki, görəm ki, indiki zəfərdir. İndi başqa biz ruhla gedirik. Bəli, şəhidlərimizin nəzərini ziyarət etmək. Şəhidlər xiyabanımıza dünən getdi. Eləcə bütün Azərbaycan xalqı o qəlbində, ürəyində saxladığı niskil var idi. Amma artıq bütün şəhidlərimizin ruhu şaddır və hər bir azərbaycanlı qürur hissi ilə bax o şəhidlərin qarşısına getdi. Dünənin özündə Azərbaycan televiziyası canlı bağlantılar elədi, canlı telefiri təqdim etdi və bizim teleradiomuzun sədri ilə birlikdə biz kollektiv şəklində Şəhidlər Xiyabana getdik və şəhidlərimizin xatirəsini yad etdik. Sizin də müsahibəniz var idi Azərbaycan televiziyasına. Canlı bağlantı idi, bəli. Bugün də birbaşa efirə gəlmişsiniz. Bilir ki, qrafikiniz çox gərgindir, amma buna baxmayaraq vaxt tapdınız. Və həmişə Bakıya, Azərbaycana gəldikdə bu sanki bir ənənəyə çevrilib. Siz bizim səhər çağının qonağısınız. Çox saylı dəvətlər olur, çox proqramlar dəvət edir, amma... Əslində, Azərbaycanlıların qonağıdır da. Bura qonaq evidir, Azərbaycanlıların qonaq evidir. Həmişə siz gələsiniz. Hamı baxır da. Qarabağ studiyasından. Bəli, planları Qarabağla olan bütün insanlar, dəyərli sənətkarlar əlbəttə ki, səhər çağının daima qonaqları olurlar və qapımız hər zaman üzünüzə açıqdır. Və yeri gəlmişkən elə Qarabağdakı planlarınızla bağlı bayaq danışırdınız, yarımçıq qaldı. İstəyirsiniz, davam edin. İndi elə bu musiqiyə qulaq asırdım, gözəl. Bu bizim Azərbaycan musiqisində belə bir incəlik vardı ki, adamı çox ürəyindən, dibdən belə adamı. Yaşadır, düşündürür, ruhlandırır, bəli. Özü də biz hamılıq bilirik ki, bir şəhər vardı, Şuşa şəhəri ki, orada çox müzik müzisyenlarımız olubdu, bəstəkarlar olubdu, bülbül orada olubdu. Yəni, Şuşanın adı gələndə və Azərbaycan musiqisi həmişə bir yerdə olubdu. Bu dəfə mən Şuşaya getdim, bu azad olandan sonra. Elə istəyirdim ki, edəm oranı görəm. Bülbülün evinə getdim, ağladım. Elə indi də söhbət açırsınız, bu emosiyaları biz hiss edirik. Mən bilirsiniz nəyi düşünürəm, bilmədim indi siz orada o görüntünü, o mənzərəni seyr etdikdə çəkmək düşündünüz onu, yoxsa özünüz baxıb o ab-havanı canınıza hopdurmaq istədiniz. Fərqli hisslərdir əlbəttə ki, onlar. İkisi qarışıqdır da, o cür yerlərdə adam bir ürəyə çəkir hər zədə tanınmağa, görməğa. Amma o, elə o kreativitəyə kömək edir da ki, onu görəndən sonra mən edirəm bu işləri görə bilən, bu yaratmaq o cür gəlir da. Bülbülün evindən sonra bilirsiniz necə dağıdıblar evini bütün. O evdə ki, mən xəbərim vardı, bilirdim, bütün bunun əşyaları var idi, yaşayışı. Hamısı aradan gedib, dağılıbdır. Mən İnstagramda o fotoları yazmışam, onu lütf edib, bəlkə də göstərə bilərlər sonra bir vaxt olsa İnstagramda. İndi də Üzeyr Hacıbeyqin evində işləyirəm, o da bətər, hər zədə gedib dağıdıbdır. Onu çalışıram, dünyaya çatdıram ki, həm musiqisin və həm də evini görsünlər. İkisini qarışıq istəyirəm görsədən. Həm Bülbülün söv, həm Üzeyr Hacıbeyqov. Ondan başqa indi Natəvan Xorşidin üstündə çox işləyirəm onu deyək. Çünki, bilirsiniz, tarixdə, bizim tarixdə, yəni bütün bu ölkənin tarixində
Natəvan çox böyük bir qadın olubdu. Əlbəttə. Az dünyada az tanınıbdı ya, heç tanınmıbdı. Amma o işlər ki, o görübdü, onu gələ dünyaya çatdı. Bax, indi biz bunu etməkdəyik, bəli, dövlətimiz səyəsində. Getdim orada onun məqbərəsi, Ağdamda. Söküblər, dağıdıblar, bütün hər zadın. Hətta sümüklərini də çıxardıblar. Bilirsiniz, yəni bu cür bir vəhşiyyət mən görməmişəm ki, belə gedələr qəbirsanlıqda sümüklərini çıxardılardı. O, onda Natəvanın evi Şuşədə, bütün dağılıbdır, heç zadı qalmayıbdır, damların, zadların. İndi onu, bu layihəm belədir ki, böyük bir Azərbaycanlıların tanışan dünyada bələsənin, həm tanıtdırsınlar və həm də onların vəziyyətini görsədək ki, görün bə bunu, bu bülbül bir dənə oxuzur da, dünyada hamı tanır. Bunun evi niyə budur dağılır? Əzizim, tarixi saxtalaşdırmaq üçün cəhdlər etmək mümkündür. Daşların adını dəyişdirmək cəhdlərini etmək mümkündür. Amma haqq ədalət artıq bərqərar oldu. Azərbaycan öz qüdrəti hesabına artıq bu yeni müasir tarixi yazdı. Və doğma Şuşamız artıq Azərbaycandır. Qarabağın... Siz özünüz də, bəli, Emin sözünə qüvvət, özünüz də qeyd etdiniz bir az öncəki. Artıq Şuşada mən yenidən qurma işlərini görürəm, çatdıra bilmirəm. Gedib o əvvəlki kadrları çəkmək istəyirəm, əvvəlləşdirmək istəyirəm. Çünki birazdan Şuşa tanınmaz olacaq. Çünki tamamilə dəyişiləcək və sizin də qeyd etdiyiniz kimi yeni-yeni yaradıcılıq uğurları orada baş verəcək. Və biz sizin peşənizi də bilirik ki, əsr peşəniz memarlıqdır. Kreativlikdən söhbət açdınız. Kim bilir? Bəlkə də. Bəli, bəlkə də elə siz orada olanda da belə bir ideya sizdə yarandı. Bax, burada hansısa bir mədəniyyət ocağının ola bilsin ki, binasının layihəsi olsun, ola bilsin ki, hansısa bir abidənin ocaldılması olsun. Bax, belə fikirlər keçdirmirəm. Çünki biz bilirik, siz yaradıcı insansınız. Ürəyiniz məhz o enerji ilə, hiss ilə doludur. Yaratmaq, yaşatmaq hissi ilə. Var mı sizdə belə bir... Necə yoxdur? Mən Qarabağın hər yerinə baxıram indi. Bilirsiniz, bir dənə mühüm izət verdi ki, o da çox dünya təcrübəsi ilə mən gördüm. Bu 30 ildə ki, Qarabağda heç binaza tikilməyibdir. Əski binalar ki, vardılar kətlərdə, bu dağlı, daşınan binalar ki, vardı. Onlar dünyada azdı. Bütün İtaliyada, Fransada bu kətlər ki, qalıblar ki, milyonlarla turist gedir ora, baxır nədəndir. Çünki o əski memarlığı saxlayıblar. İndi bizim bir gözəl bir adımız vardır, Qarabağın o qədim memarlıqı ki, daşla və ağacın, onu saxlayaq. Da beton deyiləm, dəmir deyil, belə bu cür modern hesabına lazım dəyiri. Onu biz bərpa ilə soq. Qarabağ olacaq dünyanın, hətta İtaliyadan da, Fransadan da gözəl. Artıq bu reallıqdır, bu gerçəkləşməkdədir və elə təsis olunan Yaşad Fondu özü hansı ki, bugün fəaliyyət göstərir və eyni zamanda planda olan Vagif Poeziya Festivalı olsunmu, günlərimi olsun. Həmin onlar... Vagif Festivalı, bəli, hər zamanki kimi çox incəsiniz, çox gözəl düşünmüsünüz, bax. Ay, Azərbaycan nə qədər böyük sevginiz, məhəbbətiniz var, o elə ürəyinizin üstündə əyani şəkildə təcəssüm olunub. Ən gözəl rəng şalarlarında. Çox gözəl hisslər yaşadıq. Bax, burada Qarabağımızdan danışdıq, Şuşamızdan danışdıq. Bugünkü reallıqdan danışmaq o qədər bizə xoşdur ki, biz hər bir Səhər Çağı kollektivinin hər bir üzvü adından sizə təşəkkür edirik. Bax, bizi bu cür dərindən, yaxından izləyirsiniz. Bizim sevincimizə bugün şəriksiniz. Bizdən öncə ilə siz bax, Şuşada olmuşsunuz. O, oradakı hissləri, orada gördüklərinizi bizimlə bölüşmək bizim üçün çox xoşdur, Zəməlim. Biz siz dərin təşəkkürümüzü bildiririk. Sizə qarşınıza qoyduğunuz bu missiyada uğurlar arzuluruq. Bilirik ki, hər zaman yanımızdasınız və hər zaman Azərbaycan həqiqətlərini bütün dünyaya çatdırmaqda davam edəcəksiniz. Bax, bu yolda sizə uğurlar arzuluruq və yorulmayasınız deyirik. Mən də sizdən təşəkkür edirəm, vaxt verdiniz mənə və hamıdan təşəkkür edirəm. Çox sağ olasınız. Şərəfli misiyanızda sizə daha böyük nailiyyətlər diləyirik və xüsusi təşəkkürümüzü bildirir ki, siz yoldan gəlib, birbaşa bizim canlı telefirimizə gəlmişsiniz və buradan da birbaşa dərhal planlarınızı gerçəkləşdirmək üçün bizim doğma Qarabağımıza gedəcəksiniz. Görüşərik inşallah, Şuşədə bir çay içərim. İnşallah, gecəyin növbəti musiqi nömrəsi istəyirik bizimlə birgə, bəli, izləyəsiniz və görürəm ki, Rıza müəllim işləməyi o qədər sevir ki, artıq fotoaparatını işə salmağa hazırdır ki, növbəti gözəl, bəli, qadınları sömür. Hər zaman stand-by-dadır.
Minnettarıq. Elə bu xoş ovqatla biz proqramımızı yekunlaşdırırıq. Bizimlə olduğunuza görə dərin təşəkkürümüzü bildiririk və proqram boyunca öz gözəl töhfələri ilə və musiqi incilləri ilə bizə zövq verən hörmətli xalq artistimizə təşəkkür edirik və onun ifası ilə bugünkü canlı teleferimizi yekunlaşdıracaq. Bəli, təşəkkür edirik ki, həftənin 5 günü səhər saat 8-dən 10-a qədər bizimlə birgə olursunuz. Biz də çalışırıq kollektiv olaraq maraqlı mövzuları, bax, burada səhər çağında işıqlandıraq. Növbəti günlərdə, növbəti həftələrdə görüşmə ümidilə deyirik. Özünüzdən müğayət olun, qarın dadını çıxardın və Çinicə mağazalar şəbəkəsinə də təşəkkür bildirirəm. Həmişə oldu kimi seçimini yaxşı da yaraşır. Böyük yaradıcı heyətimizin hazırlamış olduğu canlı telefir artıq biz bitiririk və estafeti sabah həmkarlarımız Elnur və Könül ötürdükdə onlar sizi salamlayacaqlar. Hamıza xoş gün diləklə bugündən nəyisə gözləyirsiniz, nəsibiniz olsun. Biz isə xoşagəlimli bir ifa gözləyirik. Bəli, xalq artisti Gülyaz Məmmədovanın ifasında.